Realdasız. Qarsda keçirilən qış 2023 təlimləri başa çatdı. Bundan öncəki bloklarımızda xəbər verdiyimiz kimi uğurla keçdi. Təlimlər və təlimin son günü də müşahidəçi günü elan edilmişdi. Bu münasibətlə Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov da Türkiyəyə Qarsa gəlmişdi. Bir neçə dəqiqə bundan öncə Azərbaycan mediasının suallarını cavablandıran Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov olduqca məmnun qaldığını bildirdi. Bu təlimlərdən və bir daha Türkiyəyə belə bir beynəlxalq təlimə ev sahibliyi etdiyi üçün təşəkkürünü bildirdi və nazirimizin digər açıqlamalarını nəzərinizə çatdırırıq. Bildiyiniz kimi Azərbaycan ordusu artıq 4-cü dəfə belə qış təlimlərində iştirak edir. Azərbaycan ordusunun 70-ə yaxın hərbi qulluqçusu zirehli tank bölüyü, T-90 tank bölüyü iştirak edirdi. Mən deyim ki, ilk növbədə təlimlər yüksək səviyyədə təşkil olunmuşdu. Türk Silahlı Qüvvələri təlimləri təşkilində çox böyük əmək sərf ediblər. Həm planlaşmasında, həm həyata keçirtməsində təlimlər yüksək səviyyədə təşkil olunmuşdu. Bununla yanaşı, mən deyim ki, təlimlərdə iştirak edən şəxsiyyət öz vəzifə borclarını yüksək səviyyədə icra elədilər. Bilin ki, müasir ümum qoşun döyüşünü təşkil eləmək üçün bir neçə təbəqə komandirlər bunun planlaşmasında, həyata keçirməsində, bunu idarə etməsində və birbaşa taktiki vəzifələrini yerinə yetirərək döyüşü aparır. Hər bir komandir heyəti öz peşəkarlığını nümayiş elətdi. Təlimlərin nəticələri biz həm Türkiyənin Milli Müdafiə Naziri ilə də müzakirə elədik. Bir qərara gəldik ki, təlimlərdə iştirak edən şəxsiyyət öz vəzifə borclarını yüksək səviyyədə icra elədi və təlimlərdə qarşıya qoyulan tapşırıqlar tam şəkildə yerinə yetirildi. Bəli, təlimlərin yüksək səviyyədə keçirildiyini nəzərə çatdırdı Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və onu da əlavə edək ki, bugünkü təlimlərdə Azərbaycanın snayper qüvvələri, o cümlədən tank birləşmələri də olduqca uğurlu əməliyyatlar yerinə yetirdilər. Bir vəhdət şəklində çalışdıqları olduqca çox biruzə verilirdi bugünkü təlimlərdə. Elə bu təlimlərin məqsədi də odur ki, dost və qardaş ölkələrin hərbiçiləri, orduları birgə işləyə bilsin, çalışa bilsin və son olaraq onu da qeyd edeyim ki, Türkiyənin keçirəcəyi təlimlərin sayı da açıqlandı. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar bildirdi ki, bu il 2023-cü ildə 200-dən artıq beynəlxalq təlimlərə Türkiyə ev sahibliyi edəcək. Ötən ildə 223-dən artıq təlimlər Türkiyə tərəfindən həyata keçirilib. Biz də Qarsdan ən son məlumatları təlimlə bağlı gözəl görüntüləri, ekskluziv görüntüləri nəzərinizə çatdırdıq bundan öncəki bloklarımızda. Təlimə dair yekun reportajımızı növbəti bloklarımızda nəzərinizə çatdıracaq. Çalışın, xəbər olan tələbatınızı reallı ödəyin.